Deməli, bu məlum hadisə doğrudan da böyük hiddətə səbəb oldu. Bu da məlumdur ki, Ermənistan tərəfi təhlükəsizliyə təminat versə də yenə öz belə deyək də məcrili siyasətini həyata keçirdi və təhlükəsizliyi təmin etmədi. Bu çox böyük bir hörmətsizlik oldu. Azərbaycan dövlət atır buna qarşı. Eyni zamanda biz Ermənistan baş nazirinin iştirak etdiyi tədbirdə əgər akreditasiyadan keçmiş bir şəxs belə bir hadisə törədirsə və o cəzasız qalırsa, istər-istəməz bu Azərbaycan idmançılarının növbəti günlərdə yarışına da təminat vermirdi ki, təhlükəsizlik təminatına. Çünki digər akreditasiyadan keçmiş şəxslər də idmançılarımıza qarşı hər hansı bir təxribat törədə bilərlər və buna görə də qərar qəbul olundu ki, idmançılarımız dərhal vətənə qayıtsın. Düzdür, Ermənistan tərəfi burada da çalışdı ki, əlindən gələn məhçili niyyətini həyata keçirsin, amma nail ola bilmədilər və biz nail olundu ki, idmançılarımız vətənə qayıtsın və bu günün sonunda biz gözləyirik ki, Azərbaycanlıları vətəndə olacaqlar. Və biz bununla bağlı artıq Gənclər Nazirliyi və Milli Olimpiya Komitəsinin bircə bəyanatı yayıldı. Bəyanatda biz qeyd elədik ki, həm Azərbaycan idmançılarının vətənə qayıtmasının səbəbini göstərdik, eyni zamanda beynəlxalq idman qurumlarına, beynəlxalq idman ictimaiyyətinə müraciət elədik ki, Ermənistanda baş verən bu hadisə cəzasız qalmamalıdır və Ermənistan ümumiyyətlə beynəlxalq yarışlar təşkil etmək iqtidarında deyil, ona görə də həm cəzalanmalıdır, həm də bundan sonra Ermənistanda hər hansı bir yarışın təşkilinə icazə verilməməlidir.